Şirin şirin yadda kalan o çağlar, bu dağların o yüzünde kalıbdır. Yüreğimde yuva salan arzular, bu dağların o yüzünde kalıbdır. Doğulduğum dünyaya göz açtığım, yeridim yenice dil açtığım, ara bir de dersten gizli kaçtığım, bu dağların o yüzünde kalıbdır. Ara bir de dersten gizli kaçtığım, bu dağların o yüzünde kalıbdır. Söngüllü bulağı deyirlər. Sonra ondan anarı gedirdiğim balıqlıya tərəf Cinli bulaq deyir. Dərin dərə Çivinli sahəsindəyik. Kırsam o tərəf Türkiye sahəsində. Yaylalar sənəfə. Türkiye tərəfi. Hörmətli Amasya TV izləyiciləri, tamaşaçıları. Bugün Amasya TV'nin növbəti çəkilişi Qədim Oğuz yurdu Ağbabanın dəyərli kəndlərindən, qeyrətli kəndlərindən, tutarlı kəndlərindən biri olan Güllücə kəndinin çox dəyərli, çox hörmətli, ziyalı ailəsi olan Qasım dayının evindədir. Qasım dayının haqqında bunları deyəcəm. Çox qısa, çox dəqiq insan, çox işinə səliqəli yanaşan insan, məsuliyyətli insan, ailəsi gözəl, tərbiyəsi gözəl, nümunəvi övladları var. Yəni bir samballı, tutarlı Güllücə ailəsindəyik. Və bütün ailə üzvlərini salamlayırıq. Mənlə bərabər studiyada oturub Qasım dayının söhbətlərini dinləmək və ona suallar verib bəzi şeyləri araşdırmaq üçün gəlmiş insanlardan biri Ramiz Məhərrəmov, Xudaverdi Həsənov, Sevdiyar Hüseynov və bizim bu danışdıqlarımızı yaddaşa köçürən, tarixə köçürən, əbədiləşdirən Emil Əliyevdir. Bizim gənc və sevdiyimiz bir oğlan. Qasım dayı haqqında bunu deyə bilərik ki, Qasım dayı dövrünün ziyalısıdır. Həm də çox aktiv partiya işçisi olubdu vaxtında. O dövrdə hər adamına partiya keçirməzdilər, nə ona etimad eləməzdilər, nə ona hər hansı bir məsul iş tapşırmazlar. Qasım dayı indi öz haqqında danışacaqdır. Onun keçdiyi həyat yolu, onun Güllücənin tarixi keçmişinə baxışı, Güllücənin yaşayışı, Güllücənin məişəti, Güllücənin həyatı, Güllücənin xalqların, kənd cəmaatının bir-birinə münasibəti, Güllücənin yerləşim yeri, Güllücənin adət-ənənələri və bacardığımız qədər bu şeyləri aça Qasım dayının yanında olub, onun söhbətlərini dinləyə-dinləyə bizə müfəssəl məlumat verəcək. Mən istəyirəm ki, belə başlayaq. Qasım dayı öz haqqında bir məlumat versin. Amma çox qısa versin Qasım dayı. Çünki o qədər suallarımız var. Sonra Qasım dayı nasıl Güllücəlilər yaxşı tanıyırlar. Qasım dayı buyurun. Mən Hüseynov Qasım Halayoğlu. 1940-cı ilin yanvar ayının 15-də anadan olmuşam Güllücə kəndində. Adam Elləzov Halay Hüseynquluoğlu 1941-ci ildə İkinci Dünya Müharibəsində başlaması ilə əlaqədar olaraq müharibəyə gedir. O müharibəyə getməmişdən əvvəl adam Elləzov Halay həmən kənddə
Güllüce kolxozunun qoyunçuluq ferma müdiri olur. 1934-cü ildə Moskvada keçirilən SSR Beynəlxalq yarmarkasının iştirakçısı oldu. Sərgisində iştirakçı oldu. 41-ci ildə də müharibəyə gedib, müharibədə deyilişə görə, hökumətin deyilişinə görə yox, devlətin. Onunla birlikdə hərbi xidmətdə, müharibədə iştirak edən qonşu kəndin vətəndaşlarının danışdıqlarına görə o müharibədə, Kerç müharibəsində həlak olur. Allah rəhmət. Allah rəhmət. 1948-ci ildə Güllücə kəndinin ibtidai məktəbinin 1-ci sinifinə qəbul olunmuşam. Daha doğrusu 7-ci siniflik məktəbdə 1-ci sinifə qəbul olunmuşam. O dövrlərdə, müharibə dövründə çətinliyə baxmayaraq, yenə də mən həmən orta məktəbi 60-cı ildə qutarandan sonra həmən ilin oktyabr ayında Sovet ordusuna çağırılmışam. 60-cı ildə. 60-cı ildə. 60-cı ilin sentyabr ayında Sovet ordusuna getmişəm. 1960-cı ildən 1963-cü ilə qədər Sovet ordusunda Hərbi xidmətdə olsun. hərbi xidmətdə olmuşam. Hava hücumundan müdafiə, Противовоздушный оборону, второй корпус Moskovskiy оборону aviasiya hissəsində xidmət eləmişəm. 1962-ci ildə Sovet İttifaqı Komünist Partiyasının namizədliyinə qəbul olmuşam. Əskəri xidmətdə olan. Əskəri xidmətdə. 1963-cü ilin dekabr ayında hərbi xidmətdən təxsis olunmuşam. Qayıtmışam evimizə, kəndimizə. Birləşmiş 5 savxoz, kəndin savxoz direktoru Bayramov Məsim Əzbəyev kəndindən savxoz direktoruydu. Mürsəlov Qulu partiya komitəsinin katibiydi. Savxozun. Rəhmətlik Vəliyev Bayram kənddə rəis idi. Özüm haqqında gözəl, ətraflı, müfəssəl məlumat verdi. Əskəri xidmətdə olmağından, partiya keçməyindən. Bizə indi, mənə də, yoldaşlara da, dostlara da hələ öz aspektindən yanaşacaq sual verəcəkdir. Bizə siz yaşayan dövrdə, siz müharibə dövrlərində uşaq olmuşsunuz, quruculuq yerlərində də cavan, gənc olmuşsunuz. Ondan sonra da bu dövlətin çox çətin vaxtlarında, çörək tapılmayan vaxtları, un tapılmayan vaxtları, yəni çətin günlərində yaşamış bir insansınız. Bunu gözümüzlə görürsünüz. Biz kitabdan oxuruq, siz bunların hamısını gözümüzlə görürsünüz. Bəli. İndi biz bunları hamısını sizdən soruşacağıq. Amma bizə əsas məlumat məktəb haqqında verir. O ibtidai məktəbdə 1-ci sinifdən oxuyanda Kənddəydim o da. kənddə öz Onun kəndimizdə direktoru kim idi? o məktəbin direktoru Əliyev Apoydu. Güllübulaqda. Çox doğru, əla. Əliyev Apoy müəllim Zakirə Zadın atası. Bəli, Sizin vaxtınızda o idi. Özü də rəhmətlik Pistarvadın evləri var idi. Kürəkən. Kürəkəni idi. Onun otağında evində dururdu. Biz orada o devirdə sobalar yandırdılar. Təzə odun sobalar. Məktəbi isitmək üçün evdən təzə yaparırdıq. Doğru. Hər uşaq 2 təzək, nə qədər imkanı vardısa aparırdı. O peşləri qalıyırdılar ki, soyuqdan doğmayaq. Çılpaq adamlardıq. Vallahi əynimizdə yamaqlı meşoktan şalvar çizirdilər, cırılırdı onu. Deqanal. Deqanal tapılmırdı canım. Yox idi, nəyimiz vardı ki, nəylər alırdıq. Aclıq idi. Mən oxuduğuma, bildiyimə görə Güllücədə məktəb 1934-də tikilibdir. Bəli.
1934-də tikilib, məktəbin ilk direktoru da, yəni ən aparıcı müəllimi də Məmməd Həsən Koroğlu. Bəli, elə tikdirən də Məmməd Həsən. İndi ondan biraz danışın, oradan gedək. O 30. Mən də deyilişə eşitdiyimə görə o məktəbi Məmməd Həsən müəllim tikdirib. Bəli. Məktəb nə tövlələrdə, nə onun bunun otağında məktəb olmur. O ibtidai məktəbi o kişi tikdirib. O məktəbin tikilməsindən əlaqədar olaraq rayonda birinci Lenin ordeni sahibi Məmməd Həsən. Sən, bax bunu bilmirdik. Bəli. Lerin ordeni alıb oradan. Bəli. Bax gözəl. Həmin məktəbin tikilişinə görə də Məmməd Həsən müəllim o məktəbin tikilişinə görə Lenin ordenindən tərpilib. Həm də direktor oldu. Həm də məktəbin direktoru. Buna 4 illik bazalarında 4 illik məktəb. 4 illik ibtidai məktəb olur. Sonradan artıq 7 illik olur. Aha. Sonradan 50 neçənci ildə 56-da orta məktəb olur. Onun birinci məzunları da Rəşid müəllim, Uğurlu, Güləhmət bizim kəndin. Ha. Göllüdən Osman, filan, Behman kətlərdən birinci məzunları onlar olur. İlk buraxılış onlar oldu. İlk buraxılış onlar. Onda da Əsgərov Kərim idi məktəb direktoru. Bəli. Ben necə Əsgərov oldu ki, Kərim. üzr istəyirəm dayı sözünü kəsdim. Bəs necə oldu ki, orta 56-da yaranan orta məktəb, 1956-da yaranan orta məktəb sonra keçdi 7 illik, 8 illik məktəb oldu. Nəyə görə belə oldu? 7 illik, 8 illik olmadı ki. Aha, məlumat verin. Axı bizə olan məlumata görə Kərim müəllim gedəndən sonra kim gəldi məktəb direktoru? Kərim müəllim gedəndən sonra Bəşir müəllim. Ha, o 7 illik məktəbə gəldi, onun lütfü oldu axı. Biz bunu açarsanız. Göndərdilər, elədilər orta məktəbi, gecə məktəbi. Ha. 7 illik, 8 illik məktəb Gündüz- dediğim gündüz oldu. Orta məktəb. Orta təhsil axşam təhsilinə keçdi. Əhsən. Orta təhsil axşama keçəndən sonra da kəndin cəmaatı bütün əksəriyyəti bu yaşlı adamlar gecə təhsil aldılar orta məktəbdə, orta təhsil. Ayda kəndin yerləşim yeri haqqında bir iki cümlə deyim. O kənd əvvəl yerləşib bir yerdə, bu evin yanında, bu ev böyük. Orada o ara yollar, Eyüpdənin ara yolları, İbrahim Xəlilin ara yolları olur. Hamısı bitişik bir yer olur. Sizin evlərin aşağısı, sağı, solu, arxası. Kənd bir yerdə yığcam yaşayıbdı. Kompakt. Bəli, bir yerdə. Və kənd çox bir evlərin üstündə cəmaat oturardı, söhbət eləyərdi, qış vaxtı lıca sürərdilər, nə bilim, yay vaxtı başqa idman növlərlə məşğul olardılar. Bu o haqda. Mən deyim, o kənd olub kəndin ortası. Tam doğru. Bax, o bizim mağazin ki vardı ha. O mağazindən aşağı evlər yox idi. Mağazinə qədər top yer buraydı. Yol oradan keçirdi Eyüpçilin arasından kəndin yolu gedirdi. Bir də Səngər dediyimiz məhəllə suyun qırağında o qaya ətrafında olan sizin evlərlə bərabər Onlar çox gec olublar dayı. gec olublar. Əlal birinci olub kəndin ortası. İrbaham Xəlilin o damları ki deyirdilər, Bəli. hərlər dövlənər. Yaz olanda cəmaat mart ayı gələndə o damların üstündə yumurta döyüşdürərdilər, yumurta hel qoyardılar. Onun qabağından o bax o qarcıqlardı. Oradan lıja qoyardılar, gedərdi de sizin qapıya qədər çatardı lışalar. Keçirdi oradan. Alt tərəfində qəbristanlıq vardı. Ayrıcaydı. Kəndin qəbristanlığı. Sonradan sonraya cəmaat açdıqca kənd genişləndi. Hadəsi böyüdü. İndi Ayrılıb gedənlər getdi. gedənlər getdi. Elal xüsus kənddə o sahibkarlar, indiki dediyimiz sahibkarlar kimi var da, yəni var imkanlı adamlar. İmkanlı adamlar. İrbaham Xəlil kişiydi. Məmməd kişi. Xəziyə Məmməd idi. Xəzin Məmməd. Karəli deyirdilər, oydu. Onun qardaşı oldu. Qardaşı oldu. Sonra Səfər kişi deyirdilər. Kənddə ən qüvvəli var adamlar bunlardır. Qalan ətraflarda yaşayanlar da
o vakit deyirlər. Rənsbərlər. Rəşbərlər, batraklar. Rənsbərlər. Batraklar da bak bunlardı. Var adamlar 5-10 nəfər kənddə vardı. Aydın. Bak bunlardı. Bunların ətrafında da kasıb adamlar yaşayırdı. Değerli qonaqlar, mən də Bələn müəllimin sözünə, suallarına böyük hörmətlə yanaşdım. Çox gözəl suallar verdi. Olmayan bir sirləri açdı, olmayan bir yaddaşda olmayanları necə deyim, üzə çıxartdı və biz də dinlədik. Çox sağ ol Bələn müəllim. Qasım dayıya da təşəkkür edirəm ki, Bələn müəllim verdiyi suallara da böyük izahatla necə deyim, cavab verdi. Qasım dayı, İstəyərdim ki, belə bir sual verəm ki, o vaxtçı ağsaqqallar arasında bir-birinə yanaşan hörmətdən, bir-birinə qonşuluqdan, qız verib qız almaqdan, adət-ənənələrimizdən bizə danışasan. O vaxtçı kişilərin bir-birindən dostluqları necə olur, qonşuluqları necə olur, qız verib qız almaqları necə olur, toy adətimizdə necə olur. İstəyərdim, bax, o adət-ənənədən biraz danışasan ki, görüm, indiki adət-ənənələrimizdə onunla nə qədər fərqlər qalır. O devirdə valla mən elə özümün yaşından əvvəl də olan işlərdə, yəni böyüklərdən, ağsaqqallardan eşitdiyim söhbətlərdən mən belə qənaətə gəlmişəm ki, o kəndin adamları həmişə bir-birinə mehriban olur. Hamı bir-birindən qohumdur. Bax, tayfalar var kənddə. Elləzlər, Seydillər, Hacırlar, Zeynallılar. Bu tayfaların hamısı bir-birindən qohumdur. Nədən? Hamısının cavanları bir-birinə qız verib, oğul evləndiriblər. Hamısı bir-birinə. Yad adam yoxdur orada. Bax, biri mənim dayım. Kətdə Zeynal kişiyə sığınıb. Yəni işləyib onların yanında. Mən burada evlənim, elə burada da qalım. O da canla başla onu evləndirib. O Bəhrəmlilər tayfasından olan mənim nənəm Qarabçı deyirlər. Keçəlay. Yox, Yox. Ha. Çi. Ha. Onun anası. Onun anası. Onun anasıyla Bəhrəmlilər tərəfdən o tayfadan olub, onunla evləndirib. O ailə qurub, demək o kətdə binə salıb, oğul uşaq sahibi olub. Özü də ondan olan oğlanları əməklə filanla öz nökərçilik əməyindən qazanıblar, var devlət sahibi, mal qoyun sahibi olublar, varlanıblar. Elə də o birisilər. Hamısı, kim yad yoxdur kətdə, yad adam yoxdur. Bütün tayfalar hamısı bir-birindən qohumdur. Kökü araşdırsan, hamısı bir-birindən o qız verib oğlanır. Adət-ənənəmizdə necə olurdu? Adət-ənənəmiz çox gözəl olurdu. Elçiliyə Şehrimiz, şəhərimiz həmişə birlik olur. Mən ailə quranda valla qardaşım Bayram dedi ki, səni evləndirmək lazımdır. Dedim, mən kimi görmüşəm, kimi tanıyıram ki, evlənmək. Dedi, mən tapmışam. Kimi tapsan, dedi, gedərsən, kiminizdə Əsərin qızı var, dedi. Baxarsan, görərsən ona, dedi, evləndirərəm səni. 2-3 nəfər elçi getdi, 1-2 nəfər qadın getdi, 3 nəfər kişi getdi. Getdik onların ailələrinə ki, bax, bizim oğlumuz sizin qızı istəyir. Onlar da eşitmişdilər. Nişan oldu. Aha. Nişanda ətlik getdi, içki getdi, Ay sağ ol. kəsim kəsildi, danışıldı. Onlar nişan elədilər, nişan taxıldı. Sonradan da nişan kimi bir toy oldu, köçürüldü, gəldi. Gəlin gələndə örpəklə gəldi. Maşınla gəldi, atla gəldi, keçdi qapıya. Aha. Bəy sağ dışı, sol dışı yanında əlində alma. Gəlinin başını partlatmalıydı. Gözün olur alır da.
Gəlinin başına alma atardılar. Konfet səpərdilər. Kəsərdilər ki, parçalansın. Bəli, parçalansın, əziyyət verməsin. Gəlini keçirdilər içəri. Vəssalam. Nəlbəki Gəlin var da, çox gözəl gəldi. ənənəmiz var. Bəyevni. Gəl. Bu adətən nənəmiz daimilik davam eləyir, həmişə də davam eləyir. Onun nənələr daha yaxşı danışır. Qasım İndi dayı də biraz davam tərəfdə eləyir. var. Bu şey. Qapıya çatanda və evinə çatanda qazanı çevirərdilər. Gəlin ayağını qoyardı qazanın üstünə. Bir nəlbəkiyi qoyardılar irəli astananın qabağında. Gəlin o nəlbəkiyi sındırmalı idi içəri girəndə. Bunların hamısı bir mənası var. O nəlbəki sınardı, gəlin içəri keçərdi. Başına alma atılardı, konfet atılardı. Pul atılardı. Xırda Bırakılardı, pul, içəri pul, gedərdi. Bax, bu da mədətdən önemli. Yaxşı. Ələnlərim də yaxşı bilir onu. Ondan sonra sağduş, solduş qarlar, qoyunun qarları sağdışa, solduşa bəylə beraber Təqdim olunan. birlikdə yemək hazırlarlar. Sağduş, solduşu var da. Ha. Cavanlar bir neçəsi yığılardı. O gəlin keçəndən sonra, alma filan atandan sonra bəyi oğurlayar aparardılar. Aha, bax bunu danış. Bəyi oğurlayardılar. Məqsəd nə idi oğurlamaq? Xəbər gəlirdi ki, bəyi oğurladılar. Əmir alama. Kimlər oğurladı? Xudaverdi, bəylər filan, behmat. Apardı getdi bir evə. Saldılar bir evə. Nəmərini istəyirlər bəyi buraxmağa. Nəməri gedəcəkdi. Nəmərini alacaqdılar. Bəyi gətirib təhvil verəcək. İndi Ramiz, Ən sağlam. Xudaverdi qardaşımız dedi, sən də bir öz fikrini nəyə maraqlandırır? Sən də o sualını ver. Qoy Qasım dayın yaddaşında qalanlardan, yaşadıklarından danışsın. Bəli müəllim, təşəkkür edirəm sizə. Qasım əmimlə hər dəfə görüşəndə qədim yurt yerlərimiz, ağ-babamızın, Güllüzəmizin ab-havasını, ətrini duyuram. Bəli. Qasım dayı doğma yurdumuzun, elimizin, obamızın təsvirini çəkən, adət ənənəsini qoruyan, onu saxlayan ağsaqqallarımızdan biridir. Qasım dayım həm də mehriban qonşu, nümunəvi bir ailə sahibi kişi idi. Hər zaman da o nümunəsi ilə bu gün də elə öndə gedən ağsaqqallarımızdan biridir. Mən çox istərdim ki, Qasım dayı bugün, bax bizlə bu görüşdə, Qasım dayı kəndimizin tarixindən, yəni o kəndin yaranma tarixindən, Qasım dayı o kəndimizin tarixi haqqında müxtəlif versiyalar var. Neçənci ildə yarandığı haqqında. İndi bizdə olan məlumata görə 1825-ci il hesabı alınır. Amma kəndin adı tək Güllüzə yox, deyilənə görə həm də Dəli Sərsaran olubdur. Hələ başqa bir ad da olur. Bəli, başqa bir ad olur. Yəni bu haqqında bəlkə bir məlumatınız. Valla mən Dəli Sərsaran eşitmişəm. Amma kəndin adını eşitməmişəm. O mahalın o ki biz yerləşdiyimiz o kətlərin əhatəsini Dəli Sərsaran adlandırıblar. Mən belə eşitmişəm. Amma kəndin adının Dəli Sərsaran olduğunu eşitməmişəm. Mən elə böyüklərdən də eşitmişəm. Güllücə kəndi, axıra qədər də elə Güllücə eşitmişəm. Başqa eşitmişəm. Gəlmi orada məhsullaşan tayfaların hərəsinin bir yerdən gəldiyi məlum olur. Kimlər böyükləri deyir ki, Azərbaycanın Ağdam rayonundan babaları gəlib. Bəzisi deyir ki, Gürcüstanın Bolnis rayonunun Daşlı qullardan gəlib. Kimisi hərə bir tərəfdən gəlib orada məskunlaşmış adamlar olub. Kimisi də deyir ki, Yerevanın yanı Əştərək rayonunun müsəlman kəndlərindən erməni-müsəlman davasında qaçqınlıq vaxtında o kəndlərdən gəlibdir, o rayonlardan gəlib. Hərə bir tərəfdən gəlib, məskunlaşıb, birlik yaradıb, qohum əqrab olublar hamısı. Bəs bu deportasiyalı günlərinizi necə xatırlayırsınız? Deportasiya günlərimizi o kəndin əvvəli çox yaxşı olub. Bolluq, yaşayış, bir-birinə həyanlıq, bir-birinə dayaqlıq
Orada ayrı-ayrı adamların çayırları, biçənek yerləri, əkin yerləri hamısı bir-birindən dolanırlar. Axır vaxtlarda ən çoxu da 50-ci ildən sonra erməni sıxışdırdı o kəndlərin hamısını. Onlardan danış. 50-ci ildən sonra bizim böyük otlaqya sahələrimiz var idi. Güllücənin. Elə də Ellər kəndin. Birinci Zastavdan da o yana Zabırdan o yana keçənə qədər otlaqya biçənək sahələrimiz vardı. Erməni 50-ci ildə köhnə Arpa Gölü deyilən o İbişin yanındaydı bircə. Qatlavan ağzını kəsdi, Quzu kəndin, Güllücənin, Balıqlının nə qədər biçənək yerlərini zəbt elədi. Çimizlik vardı gölün yerində deyirdik. Cəmaət oradan çimizlikdən cil biçib gətirirdi, həsir toxuyurdular. Bunu erməni aldı. Qalxoz vaxtında mənim yadıma gəlir ki, Balatəbədən, Şurabatdan Bəriyə qədər Güllücə kəndinin tayaları orada qurulurdu. Ot biçilirdi, tayalar orada qurulurdu. Qış vaxtında mal, heyvan gedib orada ot yeyirdi, yem yeyirdi, qayıdıb gəlirdi kəndə. Otlaqya yerlərimiz görürdü. Bir Ellər kəndin, Güllücənin erməni 5 dənə rayonun, erməni rayonunun yaylalarını, təsərrüfatlarını getdi bizim sinorlarda yerləşdirdi. Bu böyük deportasiya, sıxışdırma, aclıq yarandı. Axır vaxtlarda mallarımız, heyvanlarımız az çölə gedib gəlirdi daşın içində. Otlaqya yeri yoxdur. Cəmaət 5 heyvan saxlaya bilmədi. Ən nəhayət yerimizi, yurdumuzda qalalar. Bu sıxışdırmaqdır. Sıxışdıra. Nə işi vardı? Ahuriyin. Ondan sonra Artik'in kəndlərinin yaylaları, 5 dənə yayla bizim o andan birinci Zastavdan başlayasan, kəndin içindən, üstümüzdən gedirdi otlaqya olan əkinlərimizi talır, yedirə gedib gəlirdilər. Bir dəfə mən baytar həkim işləyəndə, Barkaryan baş baytar həkimi idi. Qabağını kəsdim, Ahuriyin heyvanlarının bırakmadım. Kətdə saxlatdırdım. Zəng elədilər, Barkaryan gəldi. Erməninin tazımını basmazdı. Dedim, infeksiya yayılır, epizotyanı pozursunuz. Xəstə olan, dabaq olan heyvanlar kəndin qarnının üstündən, otlaqya, sinor, sənək yerlərin üstündən gətirirsiniz. Dağlarla yox, yolla gətirir. Kətlərin içindən gətirirsiniz. Kasım dayı, sonda səni bir daha narahat edirəm, üzürlü sahib. Ən çox yadda qalan xatirən hansıdır o kətdə? Ən çox yadda qalan xatirəm kətdə, bilirsən, o qədər əzab əziyyət çəkmişik ki, bizcə yurt yerlərini, qəbristanlığımızı qoyub gəldiyimdir. Görmək istəyirsən? Görmək istəyərəm. Mənim babam Hüseyin Qılıç Osmanlı vaxtında Osmanlının onbaşı olub. Özü də Qasiyan rayonunun Ciftəli kəndində bunların postları olub. Türkün postları olub. Onda Qukasyan deyil, onda Qızılqoç idi. Qızılqoç idi, indiki Qukasyanı deyirəm. Ondan sonra Qayğılı oldu. Yəni Türkün Osmanlının torpağı idi. Bəli. Osmanlının torpağı idi. Keçəlqoç. Bəli, daha ki Cümrü kim idi? Erməni haradaydı? Hamısı Türk torpağı idi. Osmanlı torpağı idi. Bir xoş xatirəsi qaldı mənim yadımda. Bir dəfə qonşulardan biri, indi ad çəkmək olmaz, idman paltarında gəzirdi. Qonşular arasında. Qasım dayı onu gördü, çağırdı, çox sərt təpki göstərdi. Olduqca sərt təpki göstərdi. O insan ondan sonra bir daha elə hərəkət eləmədi. Mən elə şeylərin... Bu əxlaq tərbiyə nümunəsidir, əziz dostlar.
Qasım dayı çox maraqlı faktlar ortaya qoydu. Bizə məlum olmayan, mənim üçün doğrudan çox maraqlı oldu. Biz Qərbi Azərbaycanın elə deyək qədim Oğuz yurdu Güllücənin hadisələrindən, Qasım dayının yaddaşında olanlardan bəzi şeyləri öyrəndik, danışdıq. İndi biz bilirik ki, Ermənistanda biz o qədər də yaxşı yaşamamışıq. Hər an milli münaqişə zəminində təqiblərə məruz qalmışıq. Bizi alçaltmaq istəyiblər, bizi millət saymaq istəməyiblər. Bu təsirlərin nəticəsində yerimizdən, yurdumuzdan xeyli adam öz obasından köç eləmişdi. Onlardan da bir xeylisi Qazaxstana köçmüşdü, bir neçə ailə Azərbaycana, Ucara, sonra Göyçaya, Gürcüstana, Zaqatalıya və Azərbaycanın digər bölgələrinə köçmüşdü. Bunlar hamısı erməni diskriminasiyasının, yəni sıxışdırmasının nəticəsi idi. Və onların dərdisəri dənizdən dənizə Ermənistan yaratmaq idi. Öz xülyaları, xəyalları, kilsənin, keşişin uydurduğu bir fırıldaq və onların tarixdə olan adamlarının xalqın yaddaşını zədələməklə, bu fikirlə böyütmək, həmən düşmənçiliyin təsiri nəticəsində bizim yerdən, bizim yurtdan da adamlar çox köç elədilər. Bu köç eləyənlərdən də siz tanıyırsınız əksəriyyətini bilən Qasım dayı. 86 yaşındasınız maşallah. Canlı bir arxivsiniz. Bu haqda bir geniş bir əhatəli bizə məlumat ver. Hansı ailələr hara geçdi, necə yaşadılar, nətər oldu. Biz bilirik ki, bu erməni xislətinin, erməni məfkurluğunun ən bariz nümunəsi idi ki, başqa cür yox, sıxışdırmaqla, təzyiq eləməklə, onları təqib eləməklə, nə bilim, hara düşdü, polisə düşdü, orada onların mənəviyyətini pozmaqla, başqa bir sahədə olduğu, onunla pozmaqla da belə-belə Azərbaycanlıları oradan dizərgin salmaq istəyirlər. İndi bu sahədə nə deyərsiniz? Ne qədər ki orada yaşamışıq, vallahi elə məncəmə arasında yaşamışıq. Çox filmlər çəkmişik, çox istismar olunmuşuq. Biz istehsal eləmişik, erməni də yeyib. Aldığımız əmək haqqları çox aşağı olub. Özdə vaxtında almamışıq. Yəni ki, təsərrüfat saxlamağa imkanımız olmuyor. Erməni kəndlərindən qış olanda mal yemək üçün buzlu salonlar axtarırdıq. Duklar alıb gətirirdik. Mal yemək üçün saxlayırdıq. Əzab əziyyət çəkirdik. Buna erməni qail olmadı, amma erməniyə işləyirdi. Biz istehsal edirdik ki, mən bir ildə təsərrüfatda işləyən adam 60 dənə cavan malı intensiv usullarla biri hansı ki 380 kilo gəlirdi. Verirdim erməni oradan meskombinata gedirdim, maşına dayanıb forma. Maşınlar doldurur, erməni yer, bizə əmək haqqını vermişdi. Bunlar sıxışdıra bizi yurtdan, yuvamızdan uzaqlaşdırdı qardaş. Yaşamağımız çox çətin idi, həddindən artıq. Axırı elədilər ki, nə bazara getmək imkanımız oldu, nə şəhərə çıxmaq imkanımız oldu. Məktəb gəlirdi, uşağa paltar, ayaqqabı almaq mümkün olar, çıxa bilmirdin, gedə bilmirdin iş yerine. Mağazının qabağında itələdilər, yola qədər hillənə qaçdı. Və bu, bax, belə İşlər, getdi. belə işlər yəni get. Get də, elə də qaldılar. İndi Qazaxstan, başqa yerlər. Hərə başını, imkanı olan, hara yönü imkanı lazımdır, qoydu, qaçdı. O cümlədən mən də Azərbaycan qardaşları bilənləri Qazaxstanda köçmüşlər. Eləmi? Mən də onlara yazdım ki, mən hara gedim? Qız uşaqlarını mən hara aparım gedim? Uşaqlarım Əfqanı mehbari qabaq göndərdim rəhmətli Ziyaddin müəllimlə beraber. Ziyaddin müəllim Qazaxstanda. O da qaynı oradaydı. Qaynı oradaydı, onun yanına yedirdi. Almaq yer. Dedim Ziyaddin, Əfqanla mehbariyi sana tapşırıram. Safhoza sal, bax filan yerə bence. Allah rəhmət eləsin. Allahlar sağ olsun. O da aparıb düz orada təhvil vermişdi. Bu sizinkilər. Bizimkilər. O çoban köçmüşdü. Oradan qabaq köçənlər. Qulam Məligir. Onlar bizdən qabaq köçmüşdü. Onlardan danışın. Elə o repressiyadan, elə erməni repressiyası.
Onun Türkiye'de kardeşi filanı yaşayırdı. Deyirdi ki, yazışırdılar ki görüş geçirsinler. Ana bala görüş geçirsinler. Oğlum, böyük oğlu orada Türkiye'de. Ara kesilmişti, o kalmıştı orada, anası buradaydı. Bırakmadılar. Onun derdinden ne kadar KGB üstünü kestirmeni filan Beyman gel işleyecek, gidecek oraya buraya Türkiye'ye. O da onun derdinden başını aldı Kazakistan'a köçtü gittiler. O Əmsoğlu, Əskərki filan Beyman. Bunlar Bizim kənddən bizim kətdən bizden qabaq elə sürgün olunmuşlar. kimlər? Həbibin uşaqları Cahangirdir, yolçudur. Aha. Sonra onun kardeşi, küçük kardeşi, 3 kardeş onlar. Hamısı Kazakistan'da yaşayırdılar. Ailəli filan, uşaqlı, eləmişlər. Hamısı da öldü getdilər. Sonradan Əhbər onların səbəbindən köçdü getdi Zəng Kazakistan'a. Ha. Əliyev Əhbər. Və Çoban onların hörmətli adamı vardı Çoban. Çoban o Kazakistan əsgərlikdən gəlmədi. Çoban əsgərliyi qutaranda Kazakistanın Kustana şəhərində qaldı. Ha. Heç Bu qayıtmadı. təsiri bilir də. Bir dəfə əsgərlikdən gəldi, mənim yadıma gəlir. Gəldi savxozda bir qırıq köhnə samasvat maşın verdilər. Mexanik idi Aha. Çoban. Bir köhnə qırıq samasval verdilər. Yadıma gəlir, gözümün qabağındadır. Yazıq günlərlə o samasvalı remont elədi. Günlərlə remont elədi, ayağı qaldırdı. O samasval da ona vermədilər. Axırı bezdi, dedi, burada nə yaşamaq, nə işləmək. Qoydu, geri çıxdı, getdi. Güllüoğlu'nun çayırı, bulağı, Əmrahan çayırı, Əmrahan çayırı, Qəmbərin çayırı, Quləmin Quləm ölən, yox, Quləmin də bir çayırı var. Məşəli qalanın Məşəli arxacı. arxacı, var, sonra var. Qalaça, sonra bulaqlar, göy bulaq, Qanqaya. qırmızı bulaq, Ha. sonra Güllüoğlu bulağı, Güllüoğlu bulağı, İmamqulu bulağı, tərs bulağı. tərs Ay dayı, bulağı. sana Gəlmin bulağı. məni çox maraqlandıran o Qəfərin bulağı idi. Onun mənbəyi hardan idi? Onun mənbəyi bilinməz bir şey. Sirri Xudaydı. Bu yer altından süzülən sulardan əmələ gələn bir şeydir. Onun mənbəyi yox. Onu heç kim də bilə Buz bilməz ki, kimi. mən gözümü açandan deyirlər ki, Qəfərin bulağı. Qəfərin evi üstündə idi deyin, Evet. altındakı bulaq da gəlir. Bu bunun adını adlanmışdı. Amma mənbəyi hardan götürülürdü? Heç kim onu bilmir. Bilmir, deyirəm. Heç kəs də bilmir. Dayı, O öz-özünə süzülüb gəlirdi o su. Keyfiyyəti də suyu var. göy bulağın suyu hamımızın gözünün qabağında. Göy bulağın suyu. hə. Bir dünya idi. Pokkulya qalxırdı. Hə. Lirparı yanında, tənəsi böyründə. Hə. Bu ana gəldin qırmızı bulaqda ondan heç geri qalmırdı. Həmən ki şey pokkulya dağın başında çıxırdı. Gör qırmızı bulaq hardaydı. Gör, düzən yerdə yox, dağın başında yaranırdı bu bulaqlar. Sonra bu ana keçdik. Neçə dənə bulaq vardı o sahədə? Güllüoğlu'nun bulağı yerin altından gəlirdi. Onun- Mənbəyini kim tapırdı onu? Nə Yaxşı, bilirdi? bu ana çıx, bu ana. Erlərkəndə tərəf bulaqlarsın. İmamqulu kəndi bulağından təmiri mənbəyini kim bilir? Mənbəyi Çay harada? kimi axırdı, o düzdür. Hamısı çay kimi bulaqlardır. Bizim kəndə çəkdi. Bu yerin özünün sərvəti idi. Yerin özünün sərvəti idi axıb gəlirdi. Yeraltı Bunun heç bir pokkulya yer, bulaqlar. yer altından çıxan sular idi gəlirdi. Rəhmətli Abbasın evinin üstündə bir bulaq vardı. Hə. O bulağın adı nə idi? Onun hesabı yox. Bəşirin zadındakı bulaq. Həmin o Hə. yerin çayında. Çayırın yuxarı başında var idi. Ona da İmamqulunun bulağı deyildi. Yox, Bir, yox, bir yox, növ, o biraz İmam- oxşadırdılar. Mən elə bir İmamqulu döyüldü. O çayır kimin çayırı deyirdiler onun adınaydı. Əmrahın. Yox, Şöyle. Əmrahan çayırı idi Əmrahan. yaxşı Əmrahın bulağı olsun. Qəmbərin Əmrah çayırı dağın dalında körpünün yanında. Kimlərdən? Qəmbərin çayırıydı, yanında da bulağı vardı. Danışın. Kompleksin alt tərəfində bulağın gözündən su axırdı. Qəmbərin bulağı. Qəmbərin bulağı. Bəli. O dedin ki, Çətin dərədən, Babaşın çökəyindən çıxan bulaqlar, bayaq sadaları, Hə. onların adları nə idi? Onlar heç də Babaşın çökəyindən axan bulaq. Cüt qoşa bulaq var idi orada. 2 dənə. Aha. Düz o sarlığın üst başında
qayanın altından. Bir de sarıbula od da. Bax, qayanın altından o su axır gəlirdi. O çökək yer də, Babaşın çökəyi deyilən yer də həmişə də sarımtılı olurdu. Bir de sarıbula od da. Bayaq dedim ha. Hadi bax, o indi sarı bulaq deyirlər ona, nə deyirlər? Bax, o bulağın 2 dənə nağdı orada o qayanın altından axıb gəlirdi Qastayanın. Dam qayanın yanından Söğütlü Arx deyirlər, bilirsən də, Söğütlü Arx. Onun yuxarısında şəkər bulağı idi. Söğütlü Arx, şəkər bulağı. Mən sizə dediyim bu bulaqların hamısı da Mərcun müəllimin şeirlərində sadalanan, göstərən adlardır. Bunlar hamısı toponimlərdir. Bunlar mikrotoponimlərdir. Amma toponim Güllücədir, və də fitotoponimdir. Gül sözü bir də ona şəkil çatdırmaqla yəni güldə yaranan ad, Güllücə. Sonra oykonimlər var, onkonimlər var. Bu toponimlər haqqında da səndən bir neçə şey soruşmaq istəyirəm. Bizim yerlərin, sərnələrin adları, məsələ düz kimin adına idi, deyildim, kimin torpağı idi? Bu qədim vaxtlarda. Düzdür, gölün altında qaldı 450 hektar torpaq. O kimin torpağı idi? O valla o devirdə olan nə qalxoz var idi, nə savxoz var. Fərdiçilikdə. Fərdiçiliyi idi. Orada bax indiki sahibkarlar kimi o vaxt olan varlı adamlar da onu istifadə edir. Yadınızda diyor, adı yadınızda diyordu. Heç, mən onların demək kimin sahibi. Yaxşı O torpağı. qəmbərin çayırı, məsələn, Yaxşı torpağı Ağəllin var. çayırı filan. Məhsul verən torpağı var. Bunları bilirəm ki, bunlar Sağ ol. Bak bu Emilgil'in, bak bizim bu orada Emilgil'in heyvan, mal yatırdıqlarına görə o O çayırları da torpaqlar bilirəm. istifadə Amma o olunmuyor. düz O düz torpaqlar son vaxtda, sərnəsi Sovet deyilən vaxtında yer yerindən Napızar əkilən deyirdilər. istifadə Napızar Napızar deyirlər, deyirlər, aşağı Qırlar deyirlər, Duzdağ deyirlər, Duzdağ deyirlər. Duzdağ Niyə Duzdağ deyirlər. deyirlər? Duz orada ona görə ki, daşlar vardı. O devirdə malı heyvanı duzlamaq üçün oraya o daşların üstünə duz səpirdilər. Sürülər, naxırlar gəlir orada duz yer. Duzunu götürür gedir. Bak 2 yerdə vardı. Biri Məhəmmədin evinin arxasında Duzdaq. Bəli, bəli. Xəllov müəllim. Bəli, o an deyirlər. Biri də vardı ki, Elias gitmişdi ev. Bulaq vardı. Hə. Bak onun yanında. Mən gözümü açıb bu 2 yeri Duzdaq görmüşəm. Oraya sürülər dağdan yenirdi, gəlirdi tezdəndən. Duz yalayırdı. Mal, qoyun sürüləri. Həftədə bir dəfə duz verirdilər. Onda çöllərə duzlaşmaq yox idi. Duz təminatını ödəyib gedir. Bəli, duz təminatını ödəyirdi, gedirdi. Bax bu 2 yerdə. Bir də ayda ya 86 yaş nə demək? Allah daha böyük ömür versin. 100'ü keç. Bir də bizim həm görmüşük yadımıza gəl, həm də bizə danışıblar. Bu kəndin içində böyük qəbirlər vardı. Rəşd müəllimcinin evinin yanında, İslamcının. Hə. Ondan biraz danışın. O nə tər şeylər idi? Onu mən eşitdiyimə görə o qəbirlər bizə aid deyil. Aha. O qəbirlər bizdən əvvəl orada deyirdilər ki, eşitdiyimə görə Rum qəbirləri. Rumlar. Hı -hı. Amma aşağıdakı vardı qəbirstanlar. Məzlum müəllimcinin bəzəyəndə. O bizim kəndin Müsəlman qəbirstanı. qəbirstanı idi. Bəli. Müsəlman qəbirstanı. Hə. O orada bax o Rəşid müəllimcinin evinin aşağısında Əkbərcinin Bəli. takip evinə qədər olan böyük sal qəbirlər onlara deyirdilər ki, o bizə aid deyil. Deməli, Bizdən əvvəl olub Rum qəbirləri. deməli belə məna çıxartmaq olar ki, Ağbaba adlı bir məmləkət Bəli. qədim yaşayış yeri. Qədim yaşayış yeri. Bura- Bəli. Rumlar da gəlir. Əgər qədim köçüb yaşayış yeri olmasaydı, o dağların ətrafında xəndəklər qazılmışdı. Qoç heykəlləri var. Səngərlər qazılmışdı. O dağların başında o divarlar hörülmüşdü. Qara Güneyin başında çəpərlər çəkilmişdi. Bunun hamısı vətəristlər idi. Müdafiə xəttləri idi. Yamalar, xəndəklər qazılmışdı. Burada demək əskər də olub, döyüş də olub. Bizdən əvvəlki qabaqki Yaşayış da yerlərdə. olub da. Yaşayışlar da olub. Kimlərsə vuruşubdu, ölüb də. Və bunu insan əli qazmışdı. Düzdürmü? Çox düzdür. İndi ay dayı, sözün kəsin bağışla yine 1639-cu ildə Qəsr-i Şirin müqaviləsi olubdu. İrandan Türkiyə, İrandan Azərbaycanın başqa sahələrinə köçənlər gəlib çıxıblar bura. Belə bir məlumatlar var bizdə.
ayrı mənbələrdən götürüb oxuyuruq. Biz bunu sizlə dəqiqləşdirmək istəyirik. Güllücə kəndinin qədimi kənd olmasını mən belə izah edirəm ki, Güllücə kəndi Qara Güney ətəyində, hansı ki Qara Güney haqqında Oğuznamələrdə var. Qara Güney haqqında Çaldaşdan aşağıda bir kənd idi. O yoxdur. İbişdən aşağı. İbişdə. Yəni ki, o ərazidə yerləşən bir kəndir. Yəni bizim yerin adları əgər Dədə Qorqud dastanında çəkilirsə, bu gedib çıxır çox qədimlərə. Və mən belə düşünürəm ki, əziz dostlar, bu mənim subyektiv fikrimdir. Güllücə kəndinin yerləşim yeri biz oxuduqlarımız və dinlədiklərimizdən, həm də tarixi mənbələrə istinad etdiyimizdən belə fikir ortaya çıxır ki, Güllücə kəndi o ərazidə olan kəndlərin hamısından qədimi kənddir. Qədimidir. Çünki niyə? Ondan sonra onun ətrafında binələnən kəndlər ondan sonra yerləşibdir. Çünki bu mərkəzdə yerləşibdir. Çünki bu mərkəzdə yerləşib. Quzu kəndi götürsən bizdən qərbə, Çivinini götürsən düzdür, olub sonra bir də yaranıbdır. Erlər kəndi götürsən bizdən şimala, Balıqını götürsən bizdən qərbə. Yəni bizim kənd mərkəz ərazini tutmuş bir kənd oldu və çox kompakt yaşayan bir kənd olubdur. Heç bir kəndlərdə bizim kənddə olan yaşayış, bu evin yanında bu bir ev, bu qapının yanında bu bir qapı, o evlərin içində mərəkləri, mal damları, təndir damları, hamısı bir-birindən keçə-keçə kənd bir vəhdət təşkil edir və kompakt bir yaşayış mərkəzi yaradır. Güllücə kəndinin Qasım bəy, mən belə düşünürəm ki, bu yenə mənim subyektiv fikrimdir. Güllücə kəndinin dəfələrlə gəlib qayıtması olubdur. Gəlib qayıtması olubdur. Və ən nəhayəti sonunda gəlib yerləşib elə həmən bir Güllücə yerində. Axırıcı yerləşmə. Elə ən sonuncu yerləşmə yerdə bizim yaşadığımız və oradan didərcin qaçıb gəldiyimiz kənddir ki, repressiyalara məruz qaldı. Erməni vandalizmini gördü, erməni insafsızlığını gördü, erməni namərdliyini gördü. Güllücə kəndi haqqında bir dənə də sualım var dayı sana. Sağ ol, Allah canını sağ eləsin. Bizi informasiyalarla tanış edirsən. Bir də dayı, axı biz bilirik ki, Güllücə kəndi sahələri böyük, sərnələri böyük, əhatəsi böyük. Bulaqları ilə, qalasası ilə, dağları ilə, sonra adını çəkdiyimiz o mikro toponimlərlə çox zəngindir, çox zəngin olubdur. Bəs bu Damqaya haqqında, onun yaranma etimologiyası haqqında, yaranma fikri haqqında nə bilirsiniz, onu bizə danışın. Damqaya yaranmasını mən deyə bilmərəm. Amma Damqaya bir müdafiə İstehkam məqsədi güdüdür. istehkam yeri olduğunu deyə bilərəm. Ki o dövrlərdə hələ bəlkə bizdən əvvəl də müharibələr gedir. Qazaxlar, Ruslar, filanlar, Rumlar bir-birində müharibələr eləyiblər. O deyirlər ki, devirlərdə qaçaqlar, filanlar, quldurlar. Bu, o qrupların, o tayfaların bir sığınacaq yeri. Başqa mən təsəvvür edə bilməm. Siz bu qədər izah edirsiniz. Ramiz, sən nə deyirsən? Damqaya adlanan ərazi kəndimizin ən qədim ərazilərindən biridir. O Damqayada 2 dənə böyük 3 metrlik hündürlüyündə 2 qaya elə ovulmuş ki, Qasım bəy xatirinizlədir. Sanki elə orada bir otaq var idi. Yadımızda da. Mənim yadımdadır, orada soyuqdan, küləkdən, yağışdan o zaman Qorunma, axır vaxtlar, hamı da qorunma. Çobanlar qaçıb orası. Çoban, çoluq, hətta bizim cavan uşaqların əksəriyyəti daşın üstü gözəl düz olduğuna görə sevdiklərinin adlarını da yazırdılar. Mənim xatirinizdə qalır. Mən Damqaya haqqında belə bir məlumatım var. Nə qədər düzdür bilmirəm dayı. Sizin yaddaşınıza sökənirəm. Damqayanın, mən də Ramiz dediyi şeyləri görmüşəm. Oralarda çox oturmuşuq, çıxmışıq o hündür yerlərinə. İçinə girmişik. Damqayanın çox düzgün qeyd ediniz ki, bir istehkam mövqeyində olmağını mən indi siz deyəndən sonra gözümün qabağına gətirdim. Daldalanmaq üçün, gizlənmək üçün. Qara Güneyin üstünə tikilən çəpərlər, o hasarlar, səngərlər elə bilirəm ki, aparıb ora çıxardırdı. Sonra zaman eroziyaya uğramış ərazi, dağılıb sökülmüş ərazi. Ola bilər. Bu bir-birindən ayrılmış şeydir. Çünki
Damqayanın bəri hissəsində göy bulağa gələn yerdə bir diklik var idi, yanınıza gəlirsə. Yanıma gəlmir. Əlbəttə. Damqayanın da göy bulağa gələndə o dikdə bir yekə bir diklik var idi. Elə bil ki, o da damqaya bənzəyirdi. Zaman oranı külək həminlə torpaqla doldurmuşdu. Və orada bir çuxur yerlər var idi. Bir də ondan başqa da mən yadınıza salıram, sizdən də bunun informasiyasını almaq istəyirəm. Bizlə balıqın arasında bir 7 dam var idi. Qalaçanın üstündə bir 7 dam var. Düzdür. O 7 dam bəlkə o haqda Kalaçanın başında. bir o haqda məlumatınız nədir? Ben bizi onu bilirəm ki, bizim Qalaça Balıqlının Qum dağının üstü kəlləsi. Quzukətlə Çivinlinin arasında olan Qalaça. Bir de bizim Qaragüneydə olan Qalaça, bizim Qalaça. Bəli. Bu dağların başlarında olan o çəpərlər, o qazıntılar, o işler, bunun hamısı bir-birinə siqnal vermək üçün. Hamısı bir mənbədən olan şeylər. Hamısı bir mənbəydən olub. Tarixlər olub, devirlər olub ki, onlar bax o dağların başında bir təhlükə olanda onun hansınsa yanıb, yəni o dağlara xəbər verir. Hə, köhnə Dədə Babaylı yanğınla, nə ilə, tüstüylə, zadla xəbər. Tüstüylə, işıqla, gecə vaxtında, alovla bir-birinə xəbər verir. Çox maraqlı faktdır. Bu bir müdafiə işidir. Ya Bəli. bu bir siqnal işidir. hamısı. Bəli, bəli. Çünki bunu hamısını eləyən o öz-özünə o dağların başı ilə. Mümkün deyil, o çəpə mümkün deyil. Qətiyyən yer elə formada ola bilməz. Bu əllə olan, əllə quraşdırılan, əllə düzəldilən işlər. Bəli, çox düzdür. Hansı tarixlər? İnanıram Allah ki, canınızı Qasım sağ dayı eləsin. o yerləri gedib hələ görəcək. İndi ayranız. Qismət Sağ ol, çox Ha sağ o ol. yerlərə Bir də bir də o yerlərə Bəlkə gəlmə. gedəvəl bilmərəm. Qasım dayı, Daha ki o torpaqlar bizim torpaqlardır. Hansı ki o torpaqlarda nənələrimizi, babalarımızı torpağa nəslimiz orada yatır. İndi bizim kəndin içində bir hamam var idi. Hə. Bir də o hamam haqqında bizə məlumat ver, xahiş edirəm. O hamam 1930-cu illərdə tikilib. Aha. Kənd üçün hamam tikiblər. O hamam müharibə başlayıb yarımçıq qalıb. Müharibə 1941-ci ildən başlayıb cəmaət gedib müharibəyə, hamam qalıb yarımçıq. Ondan sonra elə də boş qaldı hamam. Xarabalıq kimi qaldı. 50-ci illərdə o hamamı düzəltdilər. Doğrudur. Hamam deyiləcək. Otaqlarını təmir elədilər. Şöyle idarə oldu. Kolxozun idarəsi. Kitabxana oldu. Hətta orada rəhmətli Eyüp də kitabxana müdürü işləyir. Deməli, oldu inzibati bina. Kitabxana oldu, idarə yerləri. İdarə oldu. Buğalter vardı, Oxçoğullu. Yəni deyirsiniz ki, o hamam 30-cu illərdə inşa olundu. Bəli, kənd üçün Sonra baxımsızlıq ucbatından, müharibə başladı, yiyənsizlik oldu. ya baxımsızlıq kasıbçılıq ucbatından oldu, dağıldı, töküldü. dayandı. Sonra bir də divarları abadlaşdı. qaldı. Sonra bir də Sonradan abadlaşdı. İndi qulaqlar. Bu erməninin sifəti budur da. Erməni baxmır deyil ona. İndi Ancaq cəmaət öz gücünlə eləyirdi. indi bizim kənddə məktəb tikildi, bağça tikildi. O məktəbi tikən Allah rəhmət eləsin. Sovet dövlətinin o devrində 34-cü illərdə o məktəbi tikdirdi Məmməd Həsən müəllim. Allah rəhmət eləsin. Devrində o vaxt idi Sovet hökumətinin ilə vaxtı idi ki, onun əməyini qiymətləndirdi Lenin ordenilə Bu bir. Dayı kəndimizdə son vaxtlar məktəb tikildi, Xalçaçı. bağça tikildi, xalçaçılıq, Stalovoy tikildi, yeməkxana. yeməkxana, böyük yeməkxana tikildi. Hə, Ondan əvvəl böyük klub inşa olundu. o Savkoz öz qüvvəsinə işləyir. O sağlığın öz qüvvəsi, eşq Hə. olsun. Bunların hamısı dayı, erməninin bizə canı yananlarından deyil. Yox, o qulubun, o idarənin tikilməsi əməyi olan bizim kəndin öz yerli adamlarının əməyi olub. Məhərrəmin, Rüşanallın. Başda da adam haqla desə, Gürsəlov qulun rəhbər kimi. Onun vaxtı idi. Onun vaxtında, onun rəhbərliyi altında savxozun gücünlə
öz qüvvəsini öz hesabına erməninin orada heç bir əlaqəsi yoxdur. Təşəkkürlər. Mən də onu demək istəyirəm. Cahangir Əliyev raykom olandan sonra yol çəkildi. Bütün kəndlərdə məktəb tikildi. Əksər kəndlərdə klub tikildi. Uşaq bağçası tikildi. Yəni mədəni kütləvi işlərin olacağı yerlər abadlaşdı. Ermənilər buna görə ona böyük hücumlar elədilər. Abi. Allah o kişiyə də rəhmət eləsin. Amin. Amasya rayonunda bu son vaxtlarda məktəblərin tikilməsi, klubların tikilməsi, yenə güzarlığın yüksək səviyyədə inkişaf eləməsi, insanların kolxozların ləğv olub safxoz olması, kolxoz aclıq deməkdir. Safxoz yəni Sovet təsərrüfatı. Olandan sonra hər kəs maaşa baxdı və hamısı bax o Cahangir Əliyevin əməkləri. Yenə bir Azərbaycanın xalqı orada bir gözəl, az da olsa bir gözəl günə çatdıra bildi. Ondan qabaq, Cahangir Əliyevdən qabaq Həbib Həsənov, Yaxşı. Həbib Həsənov bizim rayona raykom katibi gələndən bizim cəmaətin Azərbaycanlılar yaşayan kəndlərin rifahı yaxşılaşdı. Yenə Azərbaycanlı. Yenə Azərbaycan. Azərbaycan Həbib Həsənov Nəçənlik milisiyə tapşırmışdı ki, kulağını kəsəcəm. Əgər yuxarı kəndlərə bir dənə maşının şoferini saxlasan, daş, qum, hesab aparat. Ondan sonra erməni şoferlər onun əmrindən qadağasız kəndlərə tikinti materialları daşıdılar. Kənd primitiv yolda dağıntı içində yaşayırdı. Cəmaət bu Həbib Həsənovun vaxtından başladı biraz da nümunəvi özünə şərait düzəltməyə. Sağ ol, dayı. Allah canını sağ eləsin. Sözümün əsas qayəsini, mayasını bu təşkil edir ki, biz Ermənistan deyilən ərazidə yaşamışıq, amma orada qədim Oğuz yurdudur, Azərbaycan torpağıdır, Qərbi Azərbaycandır. Ata-baba torpağımızdır. Ora həmişə bizim olubdur. Həmən Ermənistan dediyimiz ərazinin paytaxtı İrəvandır. Onun yanında Masis Uluxanlıdır. Onun yanında Artaşat Qəmərlidir. Neçə belə yerlər adlar dəyişdirməklə indi bizim kəndimizin də adı dəyişdi. Orası Cağqud. Erməni dəyişir. 1991-ci ilin aprel ayında bütün Amasya kəndlərinin adları dəyişdirilib. Bütün ad bir-bir. Bu da erməni xislətidir. Bu da erməni namərdliyidir. Bu da erməni Azərbaycanın rayonlarının adını dəyişməmiş mi Qarabağda? Yaşa, sağ ol. İndi həmən şeydə amma bugünkü inkişaf, bugünkü tərəqqi, bugünkü güc, bugünkü xalqın ziyallığı, ayıqlığı bizi inşallah ora aparacaqdır. Evet. Biz inanırıq ki, Ermənistan dediyimiz ərazi erməni adınla getsə də, oraya ermənilər onu yenə qədim Oğuz yurdu, yenə doğma Ata-baba yurdumuz. həmən şey bərqərar olacaq, inkişaf edəcək. Biz indi bilmirəm, orada yaşayacaq, yaşamayacaq, amma gedib gələcək. Hər birimizə təşəkkür edirəm. Sağ ol. Mən Rami sənə təşəkkür edirəm. Xudavənd sənə təşəkkür edirəm. Sevdər sənə təşəkkür edirəm. Emin sənə çox təşəkkür edirəm. Əsas təşəkkür mənim böyüyümə, kəndimin ağsaqqalına, ocağımızın böyüyünə, Qasım dayı. Sağ ol, ayda. Neçə saatdır vaxtını aldıq. Sən bizi kəndə qaytardın. Mən sizin hamınıza gəldiyiniz üçün, Çox sağ ol. bu araşdırmaları elədiyiniz üçün hamınıza təşəkkür edirəm. Sağ ol. Xudavərdiyə də, Əylər müəllimə də, Ramizə də, Emilə, Sevdiyara hamınıza təşəkkür edirəm ki, bu şeyləri dəbərlirsiniz, yada salırsınız. Bu ata-baba yurdumuzdur bizim. Yaddan çıxan iş deyil bu. Bu tarixi işlərdir. Biz ölsək də, dünyadan keçsək də, gələn nəsil bunu bilməlidir. Gələn nəsil bunun haqqında getməsə də, gəlməsə də məlumat olmalıdır ki, bizim ata-baba yurdumuzdur. Biz göydən düşmə olmamışıq. Biz də o adları çəkməklə o tarixin yaddaşına yazdıq. Keçmişimizi unutmadıq dahi, unutmamaq üçün. Allah canınızı sağ eləsin. Sizə müvəffəqiyyət, can sağlığı
Uzun ömür arzu edirəm. Gözəl. İşinizdə müvəffəqiyyət alın. Mən də fürsətdən istifadə edib hamınıza təşəkkür Sevgər. edirəm. Qasım dayıya da təşəkkür edirəm. Həmişə var Çox olasınız. sağ olun. Qonaqpərvərliyə görə. Çünki qonaqpərvərlikdə də bizim yenə Güllücə kəndi Ağbaba zonasında həmişə öndə gedirdi. Allah atana Bugün də- rəhmət eləsin. Bu ab-havanı Qasım dayıdan götürdük. Yenə bizim üçün xoş xatirələr alındı. Bələn müəllimin, Ramiz qardaşım, Sevdiyarın, ya mənim, Emilin burada çəkilişini olmaqla Qasım dayının yanında olmaq bizim üçün qürur verici bir hal idi. Çox sağ ol. Ömrümüzdən keçən xoş dəqiqələrin bir neçə saatını Qasım dayına keçdik. Çox qürurlu keçdim. Sağ olun, var olun. Sağ ol. Allah Nə köməyiniz xatır olsun. şəxsiyyət. Qadir Allah gileyliyəm, qaytar məni, qaytar kəndə, gedim öpüm torpağını, dönsün ağzım bala qəndə, qaytar məni, qaytar kəndə. Yenə gəzim çöllərini, dəstə tutum güllərini, məktəbdəki illərimi, soruşum ki qalıb səndə, qaytar məni, qaytar kəndə. Yenə çıxım